İskender de daha mı tanıyır? Dedi, bu mükafatını alan həmin öz İskender'dir. Burada döyüşen uşaqlarımız da hamısı. Bu dağları koruyan bunlardır. Bir çox siyasi qurumlar və beynəlxalq təşkilatlar tərəfindən siyasi məhbus elan edilən Salih Rüstəminin azad olunması üçün Azərbaycan hökumətinə çağırışlar davam edir. Qeyri-qanuni olaraq saxlanılan və 7 il həbsə məhkum edilən Salih Rüstəmli hazırda davam edən aclıq aksiyası nəticəsində həbsxanada sürətlə pisləşən səhhətindən əziyyət çəkir. O, dərhal azad edilməlidir deyə Norveç Helsinki Komitəsinin yaydığı son bəyanatda bildirilir. Gözümüzün qabağında atam yavaş-yavaş öldürülür deyə Salih Rüstəminin oğlundan sitat gətirilən bəyanatda daha sonra deyilir. Həbsxanada onu müalicə edən həkimlərin sözlərinə görə onun orqanlarının fəaliyyəti dayanmaq üzrədir. Salih Rüstəmli tələbinin yerinə yetirilmədiyi təqdirdə aclıq aksiyasını sona qədər davam etdirəcəyini bildirib. Sadəcə, mən insanlardan dəstək istəyirəm bu məsələdə. Atamın azad olunması üçün bu məsələyə layiqət yanaşmamağınızı istəyirəm. Atamın sağ qalıb azad olunması üçün bizə dəstək göstərin. Bir şey dəqiqdir. Azərbaycanda və onun hüdudlarından kənarda Rüstəmlinin işindəki inanılmaz ədalətsizliyə davamlı diqqət göstərilməyənə qədər Azərbaycan hakimiyyəti hərəkətə keçməyəcək. Biz bütün tərəfdarlarımıza, milli hökumətlərə və beynəlxalq qurumlara Rüstəmlinin dərhal azadlığa buraxılması və həyatını xilas etmək üçün onun seçdiyi müstəqil həkimlər tərəfindən təcili tibbi yardım tələbi ilə müraciət edirik deyə bəyanat müəllifləri çağırış ediblər. Qeyd edək ki, Salih Rüstəmli 1-ci Qarabağ müharibəsinin iştirakçısı olub, Gədəbəy rayonunun erməni təcavüzkarlarından təmizlənməsində və uğurlu başkənd əməliyyatında fəal iştirak edib. Bir müddət Rusiyada yaşamış Rüstəmli 2018-ci ildə Bakıya gələn zaman həbs edilib və narkotik maddələri saxlamaqda ittiham edilib. Sonradan cinayət işinə əlavə edilən başqa ittihamlara əsasən Rüstəmli güya Rusiyada qeyri-qanuni sahibkarlıqla məşğul olub, gəlirlərini dövlətdən gizlədib. Hatırladaq ki, bir neçə gün öncə bir qrup qeyri-hökumət təşkilatı və media rəhbərləri, hüquq müdafiəçiləri Salih Rüstəmovla bağlı prezidentə müraciət ediblər. Rüstəmli həbsinin ədalətsiz olduğuna etiraz edərək, cəza çəkmə müəssisəsində artıq 20 gündən çoxdur ki, aclıq edir. Vəkillərin bildirdiyinə görə, onun həyatına kritik təhlükə var.